Bismillahirrahmanirrahim Mübarək Ramazan ayının 13-cü gününün duası. Allahumma tahhirni fihi minad-dnasi vel-aqzar ve sabbirni fihi ala kainatil-aqdar ve və vaffiqni fihi lit-tuga ve suhbatil-abrar bi-awnika ya qurratu aynil-masakin 13-cü günün duasının tərcüməsində biz Allahdan istədik: İlahi, bu gün məni günahların kəsafət və çirkinliklərindən təmizlə, qaza və qədərə uyğun bu gün baş verən hadisələrdə məni səbirli et. Bu gün məni təqvaya və yaxşı insanların söhbətinə müvəffəq eylə, yardımına an verirəm, ey çadəsizlərin gözünün işığı. 13-cü günün müstəbib namazları 4 rükətdir. Hər rükətdə bir həm 25 İhlas surəsi oxunur. Bütün namazlar iki diqqətli qılınır. Dualarınızda bizləri unutmayın.